Mən bizim tamaşaçılara, bizim bütün izləyicilərə salamlayıram və vaxt tapıb bizi izlədiklərinə görə onlara öz təşəkkürümü bildirirəm. Bugün mənim danışacağım mövzu kişilərdə olan hormonal disbalansla əlaqədardır. Hormonal disbalans dedikdə bu deməkdir ki, hormonal pozğunluq baş verir və bu hormonal pozğunluğun da baş verməsinin müxtəlif səbəbləri ola bilər. Ümumiyyətlə, kişilərin əsas hormonu olan testosteron bildiyimiz kimi onları bütün həyatı boyu müşayiət edir və testosteronun konsentrasiyasında, onun faizində baş verən dəyişikliklər birbaşa kişilərin bütün həyatına sirayət edir. Bu istər yeniyetmə dövründə, istərsə də yaşlı dövründə baş verə bilər. Testosteron ümumiyyətlə bildiyimiz kimi yeniyetmə dövründən artıq aktivlik fazasına keçir və artıq müəyyən bir dövrdən sonra təxminən 35-40 yaşdan sonra isə onun konsentrasiyasının hər il 1% aşağılmasını biz aşağı düşməsini müşahidə edirik. Bu zaman kişilərdə müəyyən dəyişikliklər baş verir. Onlar əsəbi olurlar, nevroz vəziyyətinə gəlib çıxırlar və onlar çox vaxt həm ailədə, həm işdə özlərinə yer tapa bilmirlər. Onlarda bəzən qeyri-ixtiyari olaraq həvəsdən düşmə, bunlarda eyni zamanda əhval-ruhiyyənin pozulması, işə marağın soyulması, eyni zamanda cinsi marağın enməsi kimi hallar da olur ki, bu konsentrasiyanın aşağı düşməsi, yəni testosteronun azalması ilə əlaqədar olaraq baş verir. Bundan başqa eyni zamanda testosteronun aşağı düşməsi zamanı bu kimi pasientlərdə artıq 50 yaşdan sonra andropauza dövrü baş verir ki, onların çoxunda bəzən şəkərli diabet, bəzilərində endokrin sistemdə müəyyən xəstəliklər, bəzilərində qadın tipli kökəlmə, bəzilərində isə arıqlama halları, həddən artıq tərləmə halları da müşahidə edilə bilər. Bu ondan xəbər verir ki, əgər kişilərdə hormonal disbalans, yəni testosteronun konsentrasiyası ilə, miqdarı ilə əlaqədar müəyyən dəyişikliklər baş veribsə, artıq buna diqqət yetirmək lazımdır və bunun müayinə, sonrası müalicə etmək lazımdır ki, bayaq sadaladığım o patoloji mənfi hallar baş verməsin. Çünki bayaq dediyim kimi testosteron kişilərin həm fiziki fəaliyyətini, həm cinsi fəaliyyətini təmin etdiyinə görə testosteronun qıtlığı, disfunksiyası baş verdikdə kişilərin cinsi marağının azalması, yəni libidonun aşağı düşməsi, eyni zamanda cinsi funksiyanın get-gedə sönməsi prosesi başlayır. Bu zamanda diqqətli olmaq lazımdır və əvvəlcə səbəbi araşdırmaq lazımdır. Ola bilər ki, bu orqanizmdə olan hər hansı bir xəstəliyin fəsadı kimi də ortaya çıxsın. Yəni istər qaraciyər xəstəlikləri, istərsə də ürək damar sisteminin xəstəlikləri də çox vaxt orqanizmdə testosteronun funksiyasının pozulmasına gətirib çıxara bilər. Bundan başqa eyni zamanda artıq 50 yaşdan yuxarı kişilərdə müəyyən dərman preparatlarının qəbulu da testosteronun konsentrasiyasına mənfi təsir edə bilər və paralel olaraq cinsi həvəsi söndürə bilər. Bu nöqtəyi nəzərdən diqqətli olmaq lazımdır və hormonal disbalans yarandıqda istər orta yaşda, istərsə də yaşlı bizim cinsin nümayəndələrində mütləq bunu araşdırmaq, yəni analiz vermək lazımdır. Testosteronun konsentrasiyasının səviyyəsini aşkarlayıb, əgər patoloji proses varsa, onu vaxtında müalicə etmək lazımdır. Digər tərəfdən bir də onu deyim ki, testosterondan savayı estrogen və oksitosin adlanan hormon onlar da vardır ki, bunlar da həm kişilərdə, həm də qadınlarda öz funksional əhəmiyyəti olduğuna görə onların da konsentrasiyası çox mühüm əhəmiyyət kəsb edir. Çünki onların hər biri cinsi fəaliyyətə, cinsi funksiyaya öz təsirini, öz töhfəsini verir və burada da normadan çıxmaq olmaz. Əgər digər hormonların da normadan yuxarı-aşağı həddi müayinə edilərsə, bu zaman paralel olaraq androloqla yanaşı endokrinoloq həkimin də konsultasiyası vacib olacaqdır ki, problem iki həkimin müşayiəti ilə öz həllini tapsın. Bu qədər, mən düşünürəm ki, bu qədər məlumat artıq kifayətdir və siz burdan lazım olan nəticələri çıxaracaqsınız və kimdə əgər cinsi həvəsin sönməsi, cinsi marağın enməsi, ümumiyyətlə həyata marağın sönməsi və digər əhval-ruhiyyədə olan müəyyən bir narahatçılıqlar varsa, onda artıq hormonal fon yoxlanmalıdır. Əgər hormonal disbalans varsa, bunu aşkarlayıb müalicə etmək lazımdır ki, normal həyat fəaliyyətinə insanlar qayıtsınlar və öz həm işdə, həm də evdə öz həyat fəaliyyətlərini normaya salsınlar. Sonda yenə sizə təşəkkür edirəm ki, bizim kanalı izləyirsiniz və bizim kanala abunə olmağı, videoları bəyənməyi sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.